Azərbaycanda içməli su ilə təsərrüfatda istifadə olunan su bir-birindən ayrılmalıdır. Qiymətlərində də fərqlər olmalıdır. Bunu Milli Məclisin Təbii Sərvətlər, Energetika və Ekologiya Komitəsinin sədri Sadiq Qurbanov mətbuata açıqlamasında bildirdi. Azərbaycanda suvarmaya daha çox su sərf olunur, nəinki içməyə. İçmə suyumuz ortalama 500 milyon kub metr civarındadır. Bu suyun gətirilməsi, yəni yerləşməsi biraz müxtəlifdir. Qarabağ bölgəsindən tutaq ki Bakıya qədər, Oğuzdan Bakıya qədər su gəlir. Amma bundan bağlı biz o əziyyətlə dövlət layihəsi investisiya qoyulur, layihə həyata keçirilir, su gəlir, Bakıya çatır, Bakıda biz bu suyla maşınları yuyuruq, ağaçları suvarırıq və s. və eləxilə. Və ona görə də texniki su ilə düşünürük ki, içməli su ayrılmalıdır, ayrı qiymət olmalıdır. Susuduqdan 8 saniyədə bir uşaq ölür. Bax, suyun nə dəyərini, bax, bu prizmadan baxdıqda biz özümüz də qiymətləndirməliyik. Sudan səmərəli istifadə bizim üçün əsas faktor olmalıdır. Qeyd edək ki, Azərbaycandakı suların 70%-i transsərhəd sulardır və ölkəmizdə su probleminin qarşısını almaq üçün dəniz suyunun duzsuzlaşdırılması ilə bağlı işlər görülür.